Və sonda Braziliyanın 10 yaşlı vətəndaşından danışacaq. Həmin bu 10 yaşlı uşaq Azərbaycan əsgərlərinə məktub yazıb. Azərbaycanın Braziliyadakı səfirliyindən bildirilib ki, San Paulo ştatında yaşayan 10 yaşlı Marlon adlı bir uşaq məktubunda Azərbaycan döyüşçülərini salamlayaraq onlara müharibədə hər bir şəxsin və hər bir yaxşılığın müdafiə edilməsini arzulayıb. O, şirniyyat almaq üçün ona verilən pullara qənaət edib. O, əsgərlərimizin bu pula özlərinə şirniyyat almasını istəyib. Marlon məktubuna 30 real, təxminən 6 Amerika Birləşmiş Ştatları dolları pul vəsaitidən əlavə edib. Qeyd eləyək ki, Braziliyada 100 mindən artıq erməni yaşadığı halda heç bir vətəndaşımız və soydaşımız yaşamır və bu sırf yerli insanların Azərbaycan ordusuna dəstək vermək üçün atdığı addımdır.